Artık işte. Ağladım mı? Devlet, devletin ağrısı. Hadi, çıktın eşitler iPhone'u, çöptün. Bu kadar şu numara falan şöyle ne dedi? Ne dedi? Ne dedi? Ne dedi? Ne dedi? Ne Yani bunun yok kaydası budur da. Aramızdan biri seçki istəmir. Ne dönmə 5 ilə çağırır gəlsin. Sizin işiniz ödəyəcəklər də. Olsun da bu formada da olmur axı. Bu formada mən gəlirəm. Yox, yerə hamı bir antı olsa daha iyi məsələ. Problem növbəsi zəhər. Başqa iş görmür. 7 nəfər adam starşlarda kimisə gəlməz. Yəni bizim starşlarda hayır, cəmi 7 nəfər ayrılır. Ən yüksək starşlarımızdan biri gəlir. Qulaq asın bir dəqiqə. Qulaq asın bir dəqiqə. Belə normal bir qayda hamımızı birdən qəbul edir. Belə bir normal qayda hər yerdə olur. Bak görürsüz nümayəndə gəlib 7 nəfər istəyir. Gəlin sizə aramızdan. Bir dəqiqə durun. Bir dəqiqə istəyirəm. Niyə bax əziyyət çəkirsən? Ha vaxta çıxdı. 5 ay. Bax bax bir şey. Alo, ayaq salın. Arxaya keçin. Bir dəqiqə. Bax elə deyil. Deyirəm ki, hər birisi hesaba gedir. Biz baxıq bir nəfərin hesabatı. Bilirsən nədə? Sən indi elə bir iddia qaldırırsan, bir kimsə sənin beynində olur. Elə də bunu, buna görə də bir hesabatlar getməlidir. Digər bu hər birinizə fərdi qaydalardan başa düşürmə. Sizdən yox, otradik deyədik, bax, budur, budur, budur. Nəyə səhv edir, deyəm. Elə məsələlər var, bu yerində. Sən özün də. Gəl bura, 7 nəfər gəlir. Mənim qanunları poza-poza gedirlər, mənim başım sınır. Yalandan bu qanunları nə çıxar? Yox, bizdə doğrusu zaddı, bol çəksin. Qatı heç mi eləyə bilmək? Niyə bilə-bilə yol verirlər? Yox, burada yaratı gəlirlədir bunlar. Buranın rəhbəri də etiraf edir ki, haqqsız da oldu sənə. Siz onu baxdınız, o yüzden... Siz kankiri kimler çalışır? Yani ben onları bilmiyorum, bəhsatı nedir, bugün ne işleyecek? O kazada gelen kişinin adı ne? Basit. Hepsi hem canada, hem de dolar. Onu bir de o. Bizim 30 tane fabrikimiz var, nerede 100 tane neyimiz var. Söyleriz bir tane... Bir tane zavodunda sen düzgün iş kurmuyorsun. Mənim xoşuma mı gəlir, Qazaxdan durum burada mənim kimi məsələsində. Mənimə lazım, baş Nə sağlıyorsunuz? Heç nə, gəlin kompromis variantlərə gedək. Afaq yoxdur, Afaq Quliyevə. Bu, mətbuat xidmət departamentinin rəisidir, nəyi direktor. Sonra kim? Bir də şeydir, Afaq təhqiqat, baş təhqiqatçı, Rasim müəllim. Bir də həmkarlarımız var, Seyfəddin müəllim. Bizim hüquqlarımızı müdafiə eləməyə tutub, onların... Konkret bunlar nə? Konkret heç nə, deyir ki, məhkəmədən kənara razılaşırıqsa, gəlin, hesablamışıq, pulunuz 1000-1200 manatdır. Amma məhkəmədə hesablanır. Birinci tabirlərin əsaslarını çıxartmırlar. Nə bilim, nə tabir çıxartırlar. Adam başına 7-8 min pul çürür, 10 qavağına 1000 manat deyirək, deyirək. 7 min qavağında 1000 manat indi insafla mənim. Nə hal-hazırdır, nə təkmədir? Heç nə. Heç nə, haqqımızı tələb edir. Haqqımızı verilməsə, elə gedib, arvad uşağıdır, bütün yığıb gətirib, hörmətli prezidentinin evinin qavağında heç nə, beləcə yatışacaq, acından ölürük. Odun yox evdə. Uşaq, şey, yorğan döşəyə bürüküsü yox şimə. Bir də bu vətən evladı yaxı. Bəhər inşallah müharibə... Müharibə başlayana bizi kimi oğlanlar gedəcək. Allah qoysa inşallah. Türklər yox, gəl, Türk gətirib, adə 3 min pul verir, nə bilir, nə verir. Nə planlar? Pulumuzu, məhkəmə pulumuzu. Bu adək gedin məhkəmə ilə, məhkəmə verməmsiniz. Məhkəmə ilə də şeydir. Heç kəsdən imkan istənilmir ki burada. Heç kəsə deyilmir ki, biz atmaqdır. Zaman öz haqqında, əlavə bir şey istəyirik, sosial dəvrat istəyirik yox. Ailənin də yıl gətir buraya. Ximiya çoxdur şeyə, bizim ximiyada şey var, sən kimi görüşmüşəm. Sən İsmail Oğuzanı görürsən. Yox, qaldıram.